Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Hər kəsə salam, Trigintaseptum kanalına baxırsınız, Dying Light 2 seriyasına davam edirik. Mən Firdovsi, yəni mənə Firdovsi də deyə bilərsiniz, Qəzənfər də deyə bilərsiniz, Valeh də deyə bilərsiniz, Saleh də deyə bilərsiniz, nə istəyirsiniz deyin. Amma nəticədə Septem deyə müraciət edeyim, bəli. Dying Light 2 seriyasını təəssüf, daha doğrusu oyununu təəssüf ki, çoxdan da oynamıram. Quşdur, yoxsa nədir, milçəklər. Yoxsa quşlardır, valla heç bilmək olmur, milçək də quşdur. Dying Light 2 seriyasını çoxdan da oynamırıq, çünki araya Ghostwire girdi və It Takes Two. Həmən o 2 dənə oyunu bitirmək, daha doğrusu oynamaq, plus da ki, bu paralel falan. İyi, nəsə vaxt eləyə bilmirdim. Plus da ki, iç güc. İç güc yox, iş güc. Deməli, belə bir dəyişiklik oldu planlarımızda. Oyun çoxdur, vaxt azdı, baxışlar da azdı. Ona görə də Dying Light 2 seriyasında əsas sujet xəttinlə gedəcəyik. Yan görəvlərə çox baş qoşmayacaq, əgər bizə başqa bir adam qoşulmasa bu səyahətdə, Dying Light 2 səyahətində. Ben bura getməliyəm. Sujet xəttinə görə. Sujet xəttin arxasıca gedirik. Bizi göndərilər Jack və John'un haydutlarla görüşəcəyi yerə. Silahlardakı vəziyyətlərimiz nədir? Burada bir puan mən saxlamışam. Silahlarla vəziyyətimiz nədir? Mina falan. Günlük, çanta, gözlə. Silahlardan nəyimiz var? Silahlarımız. Hərəsindən biraz işlətmişəm. Eyb yox. Kimdir mən orada görən? Hə, gəl görüm. Günün gün orta çağında sən mənlə dalaşmağa gəlsən, bozduq. Mən sərf eləyir, əsənə sənin gəlməyin, yəni. Başqa. Sən aşağıdaydın, sən bura nətər çıxdın? Aha, siz dalaşın. Siz dalaşın. Mən bir siz hara getməliyəm. Aha, mən azdım yolumu, azmadım da. Doğrusu, diqqətim yaldı bir anlıq. Bunda 98 metr var. Oh, havada uçur. Hava büyücüsü sən. Mənə bax. Mənə maraqlıdır. Nə oldu indi bu? Bunlar yanır. Tüstülüyür. Əvvəlki Dying Light-da zombilər tüstülüyürdü ki, mən yadıma salamıram. Yəni günəşdə. Və bu həyəcanlı mahnı hardan çıxıb? Nə olub? Nəsə dişlədi məni. Okey, otur deyir. Yə, arı vurub da səni, vozduq, mən deyəmə. Yaman elə reaksiya bildirdi ki, nəsə dişlədi, nəsə vurdu məni, nəsə dişlədi məni. O, inhibitor container harada detected? Bu tərəfdə. Mən ölüm, nədir orada qabaqda ki, yəni inhibitor container? Ayda, yox çatdım hə. Karanlıq bölgə gecə aktivitesi, qəşək, bura gecə gələcəyik. Bura gecə gələcəyik və bura getməliyik. Dəyəm, burada da 25 metr qabaqda nəsə var. Kimi döyürlər, yəni kimi yiyirlər. Bu xiyar yuxarı qalxacaq, yoxsa? Elə bə, mənə sən lazım idin. Gəç, görüm aşağı. Bıç, vəsio, elə bu. Elə bu. Nəysə, bundan üstünə babat loot çıxır həmişə, görürsünüz? Bundan üstünə babat loot gəlir. Gecə aktivitəsi budur, yoxsa? Biz bura girmişdik. O, uşaqla it olan yer deyil təsadüfən. İt söhbəti. İti öldür deyə keçən bölüm. Aha, Jack ve Donald. See bandits. Oh, and a lot of bodies. Sophie, I'm sorry. Sophie, burada çoxlu meyitlər var. Xəyanət eləyiblər.
Gəldik burada kimlərləsə görüşməli idi, amma görüşmək əvəzində ancaq meyit tapdıq. Onu deyir ki bizə Sofiya ki. Sofiya bağışda amma yəni pox da vəziyyət. Aa, aa, aa. Reaksiya verənmədim vaxtında. Aha. Всё, hamını öldürdüm, sağ qalan yoxdur. Hayvan oğlu hayvan. Bizə demədi də hayvan oğlu hayvan şeylərə dedi. Burdakı adamlara. Bu nədir? Nə var burada? Suzy? Carl. Carl'ı götürdülər. Ayda nə gündə də? Hara, hara? Kamplarına onu. Onu kısıtlaşdıracaq. Suzy, kristallar harada? Suzy. Şo, Suzy də rəhmətli oldu. Suzy buldum. Öldü. Buna inana bilmirəm. Əvvəl sərçə, indi də. Ayda, içinə pox, içinə pox, içinə pox. Hələn nə gəlirdi, bu nədir? Bu nədir ki? Hoppa! Qəşək. Biz bununla dalaşmışıq, burada qorxulu bir şey yoxdur. Nə oldu? Azman, koca çırkın lavuk. Yavaşdır o, amma diqqətli ol. Digər cəsədləri də ara. Edin, bəlkə kristallər hələ də oradadır. Yo, bunu bildim. Onu biraz yandıraq. Biraz da gəz. Aa, aa, aa! Olmaz belə. Olmaz axı belə. Bəlkə elə bunları bir-birinə qırdırım. Elə də elədim onsuda. Düşsənə mamıq! Ehtiyat iqidin yaraşığıdır adından. Aha, orada balon var. Balonu partlatsam tökülüşəcəklər, mənə sərf eləmir. Bu dəqiqə əlavə zombilərin tökülüşməyi bura. Qoy balacaları öldürək. Ay, göy öldürlər balacalardan asla. Ədi, dəyan da nəyi. Elə bomba da gəlir. Hurdalar. Ha, buna bax. Bunu belə də öldürə bilərik. Tonqalın üstünə gətirməklə. Ha, tonqalın üstünə gəlir. Yanır. Bax, sən kimsən? Sən hardan çıxdın? Ba, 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 olmadı, ba, olmadı. Bax, xırdaları ona görə birinci öldürmək lazımdır ki, mane olmasınlar bizim əyləncəmizə. Yoxsa gəlirlər. Hop, oy, dəydi, çatdırdı. Ki, get. Əslində, heç molotovlar... Aa, alətlər tapdım. Molotovları vurmağa da ehtiyac yox idi, çatmağa. Molotovsuz da öldürə bilərdim bunları. Deyəm, buradan 2 dənə daş çıxartdı. Bəs o... Aha, burada nəsə var. 2 dənə daş çıxartdı, orada heç nə yox idi. Faydalı. Daş deyildi, nəsə belə elektron alətə oxşuyurdu. Aha, kərpic. Lazımdır mənə kərpic, parça. Başqa nə var? Ha, burada kimsə yiyirlər. Ay, az ye! Bunun üstündə nəsə var? Paça vuralı, ha, parçalar da yəni. Nəsə var? Başqa kimi miydi qalıb burada? Sən hələ varsınızsınız, qutarmadınız. Nə bərəkətdir ki yerdə bura zombilər gəlir, ha gəlir. Gözlə, başqa hara... Ah, hardan gəlirsiniz siz? Ay, nəysə, bunlar gəldikcə gələcək. Bunlarla dalaşmaq sərf eləmir. Elə işimizi götürə, əşyaları axtaraq. Daha doğrusu, meyitləri axtaraq, bəlkə kristallar var üstündə. Deyə. Yox, hamısını axtardıq. Sofi, hər şey alıblar. Yəqin ki, sən ora gəlməmişdən əvvəl götürüblər. Hər şey tərs gedir.
Aha. Jack ile Gio'nun ağzına bəhməz eləyəcəkdə. Temanı oxuduz yəqin ki altda. Da doğrusu alt yazıda. Tema nədir? Kristalları götürüblər, adamları götürüblər. O, Hakon danışır. I appreciate it, but don't get your hopes up. Not the Marion kind. Bir-birinə murtlaşırlar. Deyir, darıxdım səndən ötürü. Ya Hakon'a səvələ tərzdə bir şey dedi Hakon. O da dedi ki, üçüncü boşanmadan sonra bu cümləni heç kimi deməmişəm də. Aiden də dedi ki, deyir, bağa, mən bağlamaq qorxum var, ehtiyatlı ol. I'm helping Sophie get him back. Good. Gain her trust. That might also help us find out what they know. Just watch out. They might be suspicious. But if you can do it, Ador will let us into the center. Aha, tema nədir? Sofiyə kömək edirik. Dayan, hara gedirik buradan? Bu əlimdə nizəni aparam ki, gedəndə kimsə başına çırpım. Sofiyə kömək edirik. Jack ilə Joe Carl'ı götürüb və kristalları götürüblər. İnhibitörü bilirəm, gecə gəlmək lazımdır. İnhibitörü bilirəm. Gedək, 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 dayan. Başqa, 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 başqa. Aha, sarı. Getdik. Dən burada. Hə, yenə arı vurub kimsə. Bura fermadır. Aha. Sən sakitsən, sənə dəymirəm. Bu tərəf, haradasa təxmini bu tərəfdə. Dəmir arı getdi. Hə, əlimdədir hələ də. Düşmənsiz yoxsa normal adam? Düşmən. Di get. Sənin qismətin dəymiş o nizə. Bax, sənə yemək qoydum iki dənə. Bunları ye, mənə dəymə. Gedək. İnhibitör dedi, amma yenə də inhibitör. Qalx, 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 qalx. Xoşma gəlmir bunun belə yavaş qalxmağı yuxarı. Çox yavaşdır. Çox ləngdir. Sophie ilə buluş. Hə, salam Herman. Hə? Sophie haradadır? Hə? Bu danışa bilmir, laldı. Sən niyə getmədin görəbə bəs? Hə? Yaxşı, bəlkə burada bəklə diyorsan, yəqin deyirsən ki, gözləyim. Artıq söz söhbət olmadı. Prosta oturdum, uzandım. Daq, gözümü açdım. Haradayam? Bura harada la? Ha, yenə narkomaniya. Yenə narkomaniya rüyaları türklər demiş. Xəstəxana deyil bu. Eydi. Mia? Bu, bunun bacısıdır, eləmi? Yoxsa dostudur uşaqlıq, bilmirəm. Eydi, buradan. Mia? Səsə takip et. Yücə yadımdan çıxıb, bir dən rəylərdə yazın. Bu, bunun bacısıydı. Aiden, nəyin var sənin? Mia, haradasan? Aç görüm. Mia! Mia, yox, yox, yox! Davay, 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 davay. Bu nədir? Zombiyə dönüşürəm. Baskın. Hə, şey, yuxudan oyandım. Jack və şərəfsiz Joe yaptıqlarını bədəlini ödəyəcək. Başından bəri içimdə bir kötü his var idi. Carl'ın planları bərbat olduğunu düşünürdüm, amma yenə də ona izin verdim. Herman'ı nədən göndərmədin? Misiyaya. O canavarın qarşısında kimsə durmazdı. Herman mı? O güclü, amma çocuq qədər acizdir. Çoca bir çocuq. Anlamıyorsun. Herman tamamen sağır sayılır. Eskidən annemin korumasıydı. Kendini bildiğim bileli yanımızdadır. Annem öldükdən sonra da bizimlə qaldı. Arxanca danışırıq, Herman. Herman blocked the path and tossed a grenade into a nearby infected. Aha.
He survived the explosion, but lost his hearing. In a face-to-face battle, he's nearly unbeatable. But if he's caught from behind, he's as vulnerable as a child. Neyse, deyir uşaq vaxtı məni xilas edəndə zombilərdən, əl qumbarasından, itirmə, qulaq, dedim də kardı. Lal demişdim amma. Lal, kardı. Eşitməsini itirdi. O da budur, ancaq belədir deyəni. Bu qədər qız məkəndir, bu qədər məsəbləşməz. Daha betər ola bilərdi. Əgər içindəki səsi dinləmiş olsaydım, indi suyumuz olurdu və bu qədər insan kaybetməzdik. Sən işini görürdün, Karla qulaq asırdın. Amma bazarın sonunu gətirəcək onu dinləməm, nə? Hə, bəlkə Lukasın cinayəti, bəlkə də Lukasın cinayətliyi ilə bir ilgisi var. Sən Jack and Jock'un Lukasın öldürməsi ilə bir bağlantısı ola bilər? Joe ola bilər. Psixopatın yekəsidir. Özü də uğurdu. Barış mühafizələrinə yakalanırsa asılacağı məlumdur da yəni. Aha, şimdi nə olacaq indi? Nədir plan? Bundan sonra içimdəki səsə qulaq verəcəm. Buraya həmən dönmüş olsaydın adamlarımızdan bazıları hələ yaşayır olurdu. Sənin... Daha nə sən üstümüzə nə bozarsan, hə? Barney. Bəlkə fikrin dəyişdi, deyir, al aptulkanın üstündə otur. Mənə xoşuma gəlmədi Barney. Bazən tam bir baş belası ola bilər, amma bir gün bu şəhər üçün güzəl bir şey yapacağız. Nə ayrır o? Narkomandı ki, ə? Sərçə, sağlığına. Ay, yaz, o, oğlan, yadıma çıxdı. Cındıra görə öldü. Ə, sən cındıra görə ölmədi, prosta. Bana sərçədən bahs etsənə mi? Sərçə o qaqaşdı. Şair olmaq istəyirdi, yazdıqlarını mənə göstərirdi. Digərində anlamayacaq qədər aptal olduğunu söylədi. Nəsə, nəsə zırt pırt. Çox iyi bir yaxşı, çox yaxşı bir uşaqdı. 10 qrupu alanda atasını 10 yaşında itirmişdi, qaranlıq bölgələrdə. Çox balacaymış, hə, çox balacaymış. Başqa kimsəsi yox idi, mən də onu yanımıza aldım. Onları yakalayınca nə yapacaqsın? Tutsan nə olacaq? Eşkiyaları ələ geçsək. Hə, söyüşün biri bir qəpdəndir. Nəsə, ikisini də öldürmək istəyir. Karl yanılıyordu, həmən peşlərinə düşməliyik. Amma yanılsa da, yanılmasa da ona yardım etməliyik. O bizdən biridir. Onu xırtaracağız və kristalləri Jack və Joe-dan geri alacaq. Həm halkımı öldürmələrinin cəzasını bıraxmam. Ralph, Suzy, Logan, Sərçə. Onların intiqamını alacam da, yəni intiqam hak edirlər. Nəsə, ikisini də öldürməliyik. Telsizin yanımda, arada cızırlar öylə. Gidib Alberto ilə görüş, böylə şeyləri həmən tamir edə bilir. Təşəkkürlər. Nəsə, təsisim xarab olub. Eytər, bən Eytər. Ayrıl, amma kimsənin səni görməndiyinə əmin ol. Mütəşəm bir ikili oldunuz, Aiden. Yaxınlarda bir çatıdayım. Konuşmamız lazım. İndi mi? Həyatda qalmaq istəyirsənsə, gəl. Hoppa! Eytərlə görüş, sağ qalmaq istəyirsənsə, deyir, gəl. Nəsə danışır arxa fonda. Nəsə, orada bir dənə zombi var. Gəl bura! Dey, get! Öldürdüm ə bunu. Marazlı hatırası, əl tozağı. Bu nadirdir, bunları öldürəndə bonus verir də, özünüz gördünüz. Aha, yaxında inhibitor konteyner var. Onu deyir bizə. Zombilərə bax, oğraşlara bax. Yəni, inhibitor konteyner haradadır? Belə. Burada, yoxsa burada? Burada. Yoxsa burada? Yoxsa burada? Aha. Yəni, mən şeyi harada tap... Inhibitor konteyner harada, hansı tərəfdədir? Nəsə, yox, yayınmayaq çox. Çox yayınmayaq.
Oh, misya var. Ha, salam bilek. Burada o aşağıda şüvənlik salam var. Neyse, o bördəki missiyasını qəbul eləmirəm, lazımdır təpəsinə dəysin. Onlarda mənə xeyir gəlməyib, gələsi də deyil. Aa, inhibitor konteyner orada qabaqdadır. Aha, qəşək. Ox, ox, kimisə yiyirlər, zövqləndə yiyirlər. Kayfla yiyirlər. Aha, 70 metrdə o tərəfdə güclü bir şey var. Dayan, şüvənlik salanlar var burada, yoxdur. Hoppa. Davi anomalisi. Bla. Bla, bu nə də? Bu nə də? Bu nədir? Dao anomalisi. Dao anomaliləri bulunduqları yerləri çürütən və diriltmə gücünə sahib olan güclü hortakların inləridir. Bir hortakı yüzləşmək üçün gecə vaxtı dao anomalisi alanına girmək gərəkir. Hortalığı alt etdikdən sonra yaxındakı askeri sandıq açılır və içindəki inhabitörlər sənin olur. Oo. Az danış. Hoppa. Hoppa. Aha, indi mən bundan belə dalaşmalıyam, belə başa düşürəm, hə? Oraşa bax. Uf, nə dəydi? Nəysə, təxmini tutdum sənin temanı. Di get. Di, biraz yan orada. Nəysə, bu siftədir də, belə başa düşürəm. Bundan dalaşmamışıq indiyinə kimi. Ay, səhv elədim. Bir Disney səhv elədim. Bir var yox adam çağırdım bura. Oy da can getdi. Dən öldü, ölmədi, mən başa düşmədim. Deyən, gecə qutardı. Ay, blə. Ay da gül kimi gedirdi mi? Vaxta nə tər baxmadım, hə? Özdə vaxt niyə belə tez qutardı? Nəysə, bura təzdən qayıtmalıyıq. Ba bura. Bura deməli əyləncəli bir şeymiş. Belə mən qorxulu görsənir belə üzdən, amma əyləncəli imiş. 4 dənə burada, 2 dənə, hə? 2 dənə də qənimətdir. Nəysə, qoy əsas missiya gedək onda. Ay da, nə pis oldu, hə? Nə pisim də qaldı, hə? Mən də full. Uf, aydın. Uf, topal aydın. Topalaydın, oğraşaydın, nə bilim, nə deyim sənə. Bu arada bu billboardlara nifrət edirəm. Çünki gəlib həmişə bu billboardlarda ilişirəm. Yuxarı tullanmaq olmur, ancaq buradan belə. Aha, burada Aiden var. Okey də Aiden, o Aiden, amma bir kənara Aiden. Özü burada mağaza sadı yoxdur. Bu nədir? FFF bas deyir. Basıram da. Nəsə temanı tutmuram. Hə. Nəsə sən məndən. Burada olanlar heç xoşuma getmir, Aiden. Öncə Jack & John'un əşkiyaları Carl'ın halkını öldürür. Sonra da Sophie qarşılıq verməyə hazırlanır. Sən də bu işin bir parçası deyilsin, elə deyil. Onlara yaxın olmamı istəmişdin.
Sophie'nin kampında arama yapacağım. Bu yüzden seni uyarmaya geldim. Dedikodular yayılıyor. Benim için Lazarus'u buldun. Senin bir düğüm zassı olduğunu düşünebilirler. Bu neden sorun olsun ki? Yo, inanmıram ki məni casus görsünlər. Düz deyə elə görünür, amma o insanlar bizdən nifrət eləyir, Aiden. Və bizimlə çalışan hər kəsdən. Səndən şübhələnirlərsə, həm də Sophie kimi biri. Altından qalxa bilirim. Lucas da öyle düşünmüşdü. Bax, sonu nə oldu. Sənə bir həndəkdə dərindən bir parça kesilmiş halde bulmak istəməm. Buraya bana bunu söyləmək için mi geldin, amıq? Bana Lazarus konusunda yardım elədin. Mən dostlarımı kollarım. Yani dostlarımı boşda qalmaram. Sophie sadece su için savaşır. Hər hangi bir şeyden şübhələndiyini sanmıyorum. Hə? Öyle mi deysən? Barış mühafizalarına nefret edir. Bazar yardım etmediğimiz için bir susuyor. Annesinin ölümünden bizi sorumlu tutuyor. Yani halkını sorgulamaya başladığımızda kendini dikkat etsen iyi olur. Çok sağ ol, xəbərdarlıq üçün. Nəsə məlumat aldın? Sophie da maraqlıdır Lucas kimi öldürüb. Başka ne deyəcəkdi? Lucas'a onları öldürdüğünü ispatlasaq ortalığı kan gölünə dönəcəyi bilirlər. Sophie'nin ne zaman saldıracağını öyrən. Gittiğin yerleri bana her zaman söylə. Hə, hə, amıq, hə. Dikkatli ol, hə. Tamam, tamam, amıq, tamam. Bazarın adamlarına güvənmə. Ayda bilmirəm, bunlar deyir ona güvənmə, onlar deyir buna güvənmə. Bilmirəm hansına partiya katıl. Bilmirəm hansına güvənim, hansına güvənməyim. Belə baxanda bazar xalqı prosto yaşamaq istəyir. Prosto yəni rahatlıq istəyir. Bunlar da, bunlar nə istəyir? Bunlar heç bilmək olmur nə istəyir bunlar. Bəh, bəh, bəh. Gözlə burada kimsə pıçıldayır. Aha, kimsə orada dalaşır kimlənsə ya da ki kimsə uğurluyur üstündə nəyisə. Bilirəm, inhibitor var yaxında. Yəqin ki, yenə anomali tərəfdə, hə? Dedim də. Alt et. Alt etməyinə edəcəm, onsuz da alt etməyə gəlmişəm. Hepsi o, əsas oydu. O, səsgü salandı. Bunlar canlı tez aparım, hemen bak. Güclü sulaqdı. Zombiyanda canlı babatla aparım, ha, yani. Eşki şayalar, eşki yalar yenildi, yani. Aaa! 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 Olmaz elə. Fu! Zombi fu! Qaça qaça elə də həvəslə gəlir ki. Amıq. Nəsə var üstündə? Bir dənə jetonu yoxdur. Sən kimsən, amıq? Nəysə, maymuncuqla aç görün bunu. Belə, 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 aha. Tapdıq. Budur. Yox, bu da deyil. Biraz belə. Aha, qıl. Vəsio. Aç görüm. Aha, stol ayağı. Mən stol ayağını neynirəm, masa ayağını neynirəm. Hayda, burada içimdə qaldı. Bunu öldürmək istəyirəm buradakını. Əslində bir güclü bir şey deyildi. Canımı hiç çox aparmadı. Yəni ölməmişdim. Əsas odur ki, səsküy salmayasan. Səsküy salsan xırdalar gəlir. Hoppa. Aha, bayaqki qız. O missiyası var. Missiyasını qəbul eləsəm gecə olacaq. Mənə yan görevlər lazım deyil boş-boş adamların. Əsas sujet xəttini keçim axıra qədər. Kanalda əsas sujet xəttinə baxın. Yan görevlərə artıq. Nə vaxtsa. Kim bilir, bəlkə baxışlar düzəldi. Onda yenə davam elədim. Ya bəlkə mənlə oynamağa bir nəfər qatıldı. Helə oynadıq. Online oynayanda axı daha maraqlı, daha eğlenceli. Diyanın, can paketi 10 dənə varımızdı. Molotov kotletimiz də varımızdı. 23 dənəsini düzəldə bilərik. Sadəcə bunların səviyyəsini qaldırmamış. Mən istəmirəm bunları çox düzəldim. Bizdə neçə dənə var əldə? Çətin vəziyyətə düşsək.
Çətin vəziyyətə düşsək 4 dənəsi var. Çətin vəziyyətə düşsək çıxa bilərik söhbə. Yaxşı. Salam mələk, görünür ki Sophie burada deyil. Bu nəsə yaman iddialdı, salam. Sophie axtaram, ara getdi. Önəmli bir işi var imiş, bizi bəkləyə, bizimlə bəkləyə bilirsən. Bir sevgilinin olub olmadığını öyrənməyə gəldiysən, söyləyim, yox. Təbii benimlə bir şansın olduğunu anlamına da gəlmirdi, çünki yox. Ha, elə bilir ki, sevgilisi olub olmadığını soruşmaq üçün gəlmişəm. Hə, niyə gəldin? Bir gün Barney'ə göz qulaq ol. Hərfin alnında baş bəlası yazıyor rəsmən. Düzdür. Neris. Bu bilmirəm, yaşı nədir bunun? Sən kimsən? Hə, bu Herman. Nə boydadır, bunun bicepslərinə bax. Normal insanda elə biceps olmamalıdır. Pilgrim, hə, hey Sophie gördünüzmü? Sophie evə getdi. Dedi ki, şuradan getdi, hə. Düzdür, eynən. Təşəkkürlər. Gözdə daha bir şey var. Aha. Bir şey. Yanlış bir şey var, çalışmır, bozulmuş. It's broken that bu xarici dildə danışa bilmir, yoxsa opiş danışa bilmir. Babam təhsizində bir sorun olub olmadığını soruyor. Soruyor. Arada xışırdıyor, amma çalışdığı sürəcə dokunmamaq lazım. Sizə bir soru sora bilir miyim? Hə, Aiden deyinə mənə. Hə, Vincenzo. Aiden, nasıl gezgin olunur? Gezginlər qatil midir? Vincenzo, nədən sən, nədən? Kişin içində qalıb. Mərak etdiyim için sordum, baba. İzah edə bilərsən, Aiden. Nasıl gezgin olunur bilmirəm. Bu pek de ilgi çəkici bir şey deyil. O kadar da həyəcanlı deyil. Öldürmək zorunda olduğum insanlar oldu. Ama bir qatil deyiləm. Artıq gezgin olmanın tək səbəbi əsas amacıma ulaşmaq. Amacın nədir? Vincenzo, adamı bırax. Halimdən kalan son kişiyi bulmaq. Buldun mu peki? Henüz deyil, ama bulmaq üzərə olabilirim. Umarım bulursun. Ben Federico'nu bulamadım. Kimi? Federico, en iyi arkadaşımdı. Kardeş gibiydi, kendim bildiğim biletten tanışırdık. Ha, kendim bildiğim, ha, özümü bilenden beri tanışıq. Aha. Deyir ki, o da mənim o uşaqlıqdan kayboldu testlərə görə, DAO testlərinə görə. Aa, eşitmişsən, divarda inşa etdiklərində burada bir aşı üretməyə çalışırdılar, amma hər şey bir kaç hafta içində alt-üst oldu. Federico da bir gün sırra kadem bastı. Futbol oynuyorduk, sonra mən evə getdim, o da evinə getdi və onu bir daha görmədim. Onu alıb götürdüklərinə əminəm, üstəlik bununla bitmir. O vaxtı tək o deyildi itən. Başqa çocuqlar da mı kayboldu? İki dənə qız, eyni anda. Şəhərdə daha çox belə hekayələr var və heç biri tapılmadı. Hey, yox, amma Federico'na nəsini söylədiklərindən bakılırsa içindən bir səs onlara nə olduğunu bildiyimi söylüyor. Federico bir ay öncəsində zatürrədən hastaneye yatmışdı. Annesində bir daha doktoru kan tahlili yapmaq istədiyini söyləmişlər, amma səbəbini söyləməmişdi. Federico'nun taburcu olduqdan bir hafta sonra kayboldu. Doktorun adı Waltz deyildi təsadüfən. Nə idi adı? Adını kimsə bilmir. Hastanədən heç kimsə də söyləmədi. Sadəcə Daoel gizli bir iş yaptığı bilirdik. Sonra ortalıq cəhənnəmə döndü zaten. Daoel çöktü. Ardından bazı çocuqlar mərkəzə gördülər. Amma aralarında Federico yoktu. Hər gün onun nə olduğunu düşünürəm. Ölüb sən Federico, dostum. Bəlkə bir gün taparsan. Tema nədir? Dao uşaqları oğurlayırmış və test edirmiş üstlərində. Eksperiment aparırmış. Bunun dostu da həmən o eksperiment qurbanlarından biriydi. O, Sophie gəldi. Salam, mələk. Mən gəldim. Təhsizin nə durumda? Çalışır mı?
Sometimes it works. Bazen çalışır, bazen çalışmır. Piyango. Roll the dice. Bəxtin gətirir də, yəni bəxtə baxır. Suzy Logan. Hepsini gəpərtəcəyəm, sonra parça-parça yeyəcəm. Sərçə, Ralph, sağlığınıza, sizi sevirəm. Xiyar deyə içir ancaq. Sizi sevirəm. What now? Şimdi nə olacaq? Tökün başlanğıcını xatırlayırsanmı, Aiden? Bugün kimi xatırlayıram. Kilsəyə marazlılara qarşı savunuyorduq. Annem liderliyə edirdi. Hər gün onlarca insan itirirdik. Ben Barney'e ilgilenirken o da herkesi canlı tuturdu. Barış mağazalarına yardım için yalvardı ama onu görmezden geldiler. O uğraş barış mağazaları. Axırdan yaralandı. Yaralandığı apardılar onu harasa. Məni gördü. Və mənə söz verdi ki, qardaş, verdirdi ki, qardaşıma baxacaqsan, qardaşına baxasan. Elə bir maşınını mənə kirayə verirdi, deyirdi zərərsizdir. Sonra Karl'ı təyin elədi ondan sonraki adam, hakim. Böyüyəndə Karl'dan daha yaxşı olasın demişdi. Amma dünya yanar ki, insanlar bu kadar genç birinin nəmlə. Ya səhv deyildi. Hayatım boyunca böyle düşünmüştüm ama yeter. Neçə yaş var Sophie'nin? İndi annemi anlıyorum. Lider olmaq için azımasız olmaq gerek. O zamanlar hazır değildim. İndi hazırım. Sanırım ne demek istediğini bilirim. Birinin kaybetmenin ne olduğunu da bilirim. Önemli birinin. Uzun hikaye. Uzun hikaye. Əsas önəmli deyil bir Egonsda mənim hikayem. Başa düşürəm. Mən hikayemi anlatmadığım için sən də kendi hikayetini anlatmırsan. Başa düşdüm. Yox, ona göre yox. Elə deyil. Benim çok eski bir hikaye ve hala cevabdan çok soru içerir. Buna görə mi gəzgin oldun? Suallarına cevap tapmaq için. Çünkü cinayetkar oxşamırsan azından mənə. Çünkü hala tanımırsan mənə. Sophie, danışmalıyıq. Time to act. The quicker we do this, the less prepared Jack and Jill. Hərəkət zamanıdır. Nə qədər tez elsə, o qədər tez qutarır başımız. Aiden, Aiden. Pis başladıq elə, bəlkə içək. Görevdən öncə bu qədər içməm doğru deyil axı, Barney. Mənim mi? Wildor'un ən sağlam karaciyəri məndədir. Sən kendini düşün, gəzgin. Xoşuma gəlmir bu qədər. Sophie hardadır? Orada. Çatıda. Sofinciniz yanımızda değildi. Gözüm üzerinde gezin. Deyən, Sofindi yanımızda değildi. Orada nətə teleport oldu. Burada yatmaq yeri var. Gözüm, bizim nə qədər şeyimiz var. Nədir bunun adı? Ah, sıfır. Sənə lazımdır. Neysə, yox. Mənə bu dəqiqə saç sujet xətti maraqlıdır. O tərəf... Tərəf. Aha. Gedək görək. Buradan belə. Və obşim qırğına gedirik. Jack'lə John'un Jack'lə John'un anasını ağlatmağa gedirik. Hə, gəldim Sophie. Hə, barış mühafizələri bizi izləyirmişlər. İzləsinlər bakalım. Jack ve John başına gələnləri onların da başına gələ biləcəyi anlasınlar. Vaxtı gəli onda bir başa düşün. Gəl də. Kampa 3 Kar ve kristallar binanın içində. Deyir 3 dənə kəşfiyyatçı göndərmişəm kampa. Bu da onların kampı. Eşkiya kampları. Bu süperdir ki. Bu laf əyləncəlidir ki. Eşkiya kampına yaklaş ve dürbünle giriş noktalarını kamp liderini ve çevredeki potensiyalı fırsatları belirlə. Eşkiya kampını ekle getirmek için kamp liderini ve onun emrindeki takım liderlerini öldürerek kamp totemini alman gerekir. Əlavə ödüllər falan. Diyan, hoşuma geldi bu. Necə edirik? Adamlar. Çıxış, çıxış. Aha. Dük çağıran. Aha, lider oradadır. Aha, sən birinci geçsən, biz diğer taraftan dolaşacağız, onlar kıskaca alacağız. Nəsə bir pox çıxsa qaydacaq Tango Motel'e, bazamıza.
Yaxşı. Qəşək. Kampı özgürləşdir. Jack və John'un nə bilim nəyi, nə bilim nəyi. 2 dəqiqəlik, yox 2 dəqiqəlik, 10 dəqiqəlik fasilə vermişdim. Özümə çay süzüb gəldim. Deməli. 98 metr bu tərəfə gedirik. Gedirik qırğına, qırğına gedirik. Bəli. Puanım var. Yaxşı, qoyun puanda nəsə var. Bəlkə bunu istifadə eləyək isə da ki, ha? Gəlin bunu alaq ayıb. Lazım olar. Valla, gizlilik. Bu, buralarda gizli hərəkət eləməyini tövsiyə edirlər. Gəl arxadan hamısını peçin odun qoy. Plan dəyişdəydin, güvənmə evə saldırdılar. Kim, Sophie? Adamlarım orada, Carl'ı bul. Onu qurtar və kristallarımızı al, acil et. Əlimdən gələn edəcəm. Olmadı ki bu. Şeytan deyir, heyvan kimi gir. Hamısını məhv elə. Nə edəmdiləri? Aha. Hər dəfə escape-ə vururam. Hər dəfə də menyu atır mən. Hər dəfə. Yasaq bölgəyə girirsən. Sən yasaq bölgənin. Deməli, buralarda bir yerdə, hə? Oy, bağışlayın. Az qala öpüşür deyə səndən. Aha, yuxarıda adamız. Bura. Ya, yox. Hə, də düzdür. Buradan belə. Tıx yer mən gördü. Amma görmədi. Gördünüz mü onu siz? Bu xiyar məni gördü, amma görmədi. Və mən yenə 700 metr harasa şey qoymuşam işarə. Aha, gözləmək, getmə. Di get. İndi gedə bilərsən. İndi hara getsən get. Alkoqol. Aha, biri getdi. Nə yaxşı buralarda otlar var. Aha, bilərzik. Adam səsi eşidirəm, amma adamın özünü görmürəm. İndi gördüm. Burada bir varyoq adam var da, bilirsiniz. Özü sözün əsr mənasında bir varyoq adam da, yəni çünki kamplardır. Çətə liderini öldür. İkisi buradadır. Gözdə dur orada, ay sağ ol. Bu da belə getdi. Yox, səs salma. Oğraş. Yaxşı qutardım, azadı, tumanını götürdüm öldürdüyüm adamı. Ooo.
Aha, aşağıda zombiler var. Götür nizəni, kiməsə çırparıq. At. Oppa. O başa düşmədim. Onlar dirildilər, gəldilər. Ya səsküyə gəlmişdilər. Üzü qanlıdır. Ooo, xoşuma gəlmədi. Mənə baxır, uğraş. Ciddi sən ala, görmürsən məni burada? Deyən nəsə hiss elədi ha. Nəsə hiss elədi. Mənə baxırlar, ona bax. Birini nizə ilə, birini də stealth-ını öldürmüyorlar əslində. Deyən, meyitlər ara getdi. Xiyarara bax. Qaydın, gəl, ay sal, gəl, gəl. Gəl, amıq, gəl. Sizi sağ qoyaram mı heç? Gəl. Buna baxışına baxın. Aha, deyən, bu niyə ölmür? Bu niyə ölmür? Bunlar niyə ölmür? Nəsə nito söhbətdir. Onlar ölməlidir. Niyə ölməyiblər? Başa çıxmadım. Onlar dirildilər və ölümsüz oldular. Nə? Niyə? Heç nə başa düşmədim. Heç nə başa düşmədim. Valla. Bunlar mən niyə indirə bilmirəm, öldürə bilmirəm. Aha, çağırdı. Nəysə. Azar. Qoy hamısı çıxsın bura. Gəlin, hə, gəlin. Gəlin, veş var yoxu çağırın bura, gəlin. Elə bundan ötürü gəlmişdin. Başqa artıran var.
Ne bileyim ha. Bu ayakçı çok garip idi. Heç ne başa düşmedim de yani. Heç ne. Valla. Qalx görüm yuxarı. Deyəm bunu aktivləşdirə bilərəm yoxsa nə? Prosta çıxıram da nə bilim mırta. Görüm çıxanda nə olur. Hop. Kapattım. Kapatanda nə olur ki indi? Dəyəm, buyurdum bunun üstünə. Qəşək. Salam mülök. Bu niyə ölmür? Ama mən də vurmuram axıyar. Ha, bizimkidir bəlkə bu. Bu bəlkə bizimkidir. Məsələn, bunun canı gedir. Gəl, amıq, gəl. Digit. Gəlin, gəlin növbə ilə bir-bir. Oho, ho, ho. Tərbiyəsiz. Daş zad atır mənə. Bu iş ala sən. Gözlə, gözlə, gözlə. Bu öldü. Ha sən də döyüşdüsən. Öldüm. Ay, cana fikir verməmişdim. Cana fikir verməmişdim. Cana heç fikir verməmişdim. Ayda görürüz də hardan doğuldum. Nəysə temanı yəqin ki başa düşdünüz. Tema odur ki deyəsən o adamlar hansı ki ölmürdü. Onlar bizim döyüşçülərdir. Yəni bizim tərəfdən də ona görə ölmürlər. Yaxşı. Daha ürəyinin dalaşaq. Hop, yasak bölgəyə. Yəni, mən öldürdüklərim qalıb, yoxsa vəsio. Mənə bir dəqiqə o maraqlıdır əslində. Çıx görüm. Həh, bu bizimkidir, görsünüz. Öldürmək olmur. Mən elə bildim, bağdı. Öldürmək olur, prosta məndə nəsə baş verib. Amma sən demə, yox, bağ zad deyilmiş, prosta o bizim döyüşdürlərdi. Biz elə bil ki, adamları öldürdükcə düşmənləri. Aha. Takım lideri, gözdə. Hoppa, nə babat deydi. Vav! Vur! Olmaz! Oh, pis dəydi baba, bu pis dəydi. Bunu öldürməyin bir yolu bunu tikanlara şey eləməkdir. Batırmaq. İkinci yolu nizəni tapıb nizəni soxmaq. Mən burada bir dənə nizəm vardı, o hara getdi? Hə, bu buradadır hələ, xiyar. Deyəm, buralarda nizə olmalıdır. Mən səni nizə ilə öldürmək istəyirəm, gözlə. Hop. Mən də deyirəm, güclü bir şeydir. Mən də deyirəm, güclü bir şeydir. Toz filtresi aldım, hə. Həz bir şey, başqa iş nə? Ooo, nə qədəm zirzibil var burada. Maymuncuq zor. Zordursa, lab zor. Gözə gedirmi? Axıra qədər yox, getmir. Biraz... Anında bu tərəf. Qəşək. Aç. Hoppa, qəşək silah. Dəmir təstərəsi. Mişar, dəmir mişarı. Bu
Bu nədir? Qol saatı, zinət əşyaları, aspirin. Oh, molotov kotleti, bir dənə də silah. Oxlar. Qısa oxlar. Burada nə var? Zinət əşyaları, silah. Köpək balığı dişi. Uy da, nə zor silahlar var hala. Kunay. Fırlatma bıçağı yəni. Burada nə var? Askeri ilk yardım. Uy da. Konkret bir var yox əşya tapdıq da buradan biz. Dayan. Siz bir dənə bu silahlara baxın. Buna baxın. Uf. Bu buna bax. O, kayıp silahlar düşüb ki bizə. Gözdə hələ ki budur dayan. Gözdə onda bunu modifiye eləyək də. Bir dənə bunu. Burada bir dənə elektrik. Voltaj yoxsa kıvılcım. Bunu eləyək. Elektrik çünki çox yaxşı işləyir. Kəsici. Bu nədir? Kuşan olan, hə. Neyse, gedək. Vso, güvənli bölgə oluşturmalıyam hələ. O necə olur bəs? Totemi aldıqdan sonra eşkiyə kapındakı tüm qanimet kayb olacaq. Yox. Deyən, buna bax. Burada hələ qanimət falan var. Deyirəm də, nizə buradadır. Yaxşı ki, oyun onu xəbər elədi, bax. Yoxsa indi bütün qənimətlər itəcəydi. Boyda qənimət itəcəydi aradan. Heç xəbərimiz də olmayacaqdı. Aha, aç görüm. Silah, fırlatma bıçağı. Şüşə! Bu nədir? Qəşək silah. Oo, büyük hurda balta. Qəşəngdir ki. Qəşəngdir ki, möhtəşəmdir ki. Aç görüm. Hop. Oo, burada sarı nəsə var. Onu istəyirəm götürəm. O hardadır? Bunu da aç görüm. Biz onda belə çıxır ki, ancaq qənimət şeydir. Eşki şayadır. Nəsə də başım. Bu quldurların dəstələrini dağıdacaq ki evlərini. Bu qədəm qənimət çıxırsa. Mən niyə özümü cırıram? Orada burada gedirəm. Detal yığıram. Gəlim ondan sonra bunların qənimətlərini. Not. Nədir bu? Gəldim bunların evinə. Bütün hər şeyi lootluyum. Aç bunu. Bilərzik. Bu nədir? İşə düşmür. Gözlə görüm, başqa qənimət var ətrafda. Aha, buralarda var. Bal. Bunlar da bal yığırmış, uğraşlar. Mən də deyirəm, ballar hamısını yığıb süpürüb aparıblar da. Bu belə. Bunu da aç. Nə var, bilərziyi götür, aspirin. Aspirin! Sonra. Burada nə var? Görəsən, başqa nəsə var. Dəyər, yəni, axtarıb lootlamağa. Vaxt itirməyə. Aşağıda görürəm, bax, görürsüz nöqtələr. Demək, buradan aşağı necəsə düşmək olur. O da buradan. Buradan giriş ardandı, buradan. Götür, bıçaq, yaxşı şeydir əslində. Bıçaqlar əslində yaxşı şeydir. Uzaqdan vurmaq üçün çox sərfəli bir şeydir. Qaçırlar birdən. Ən yaxşı odur. Bıçağı fırlayırsan, qaçdığı yerdə, ayağına zada. Düzdə bir şey olmur, amma ağzından əsəbin soğuyur. Burada da bir dənə açar. Burada deyil. Aha. Bu da deyil. Aha, qıl.
Olmadı ki bu. Daha gözümlü. Gözümlü yok, daha dözümlü şey lazımdı bize. Kıfıl atan. Başka. Burada var. Babat silahlar götürdü ya, aklımda o kaldı. Gəlin bir də yuxarı baxaq, çıxaq. Görək. Nəsə qalıbdı mı qənimətlərdən? Biz ikinci mərtəbədə falan. Oranı heç oranı söndürmüşdüm. Bu kimdir? Ha, bu bizimkilərdir. O tərəfdə elə bir olmamışıq. Ya olmuşuq. Biz aşağıda olduq. Aşağıda lootladıq. Buralarda nəsə var mı? Ümumiyyətlə lootlanası. Çünki biz oranı aktiv eləyəndən sonra loot hamısı yox olacaq. Nəysə, loot da olsa xırda bir şey olacaq. Məncə əsas loot orada götürdük biz. Götür. Min. Bas. Biz elə bil ki totemi aşağı saldı, yoxsa nə? Və vəsio. Bayrağı aşağı saldıq. Bu oldu bizim yer. Jack Joy'nun kampı. Soğuk güvenli bölge açıldı. Oh, ticaret, kamp. Ha, bizə mənə sağ ol deyirsiniz. Aa, məni sağ olluyurlar ya buradan ki, çox sağ ol falan. Allah canını sağ eləsin. Alışveriş. 39. 39, 31, 39. Kəsici. Ha, uzun baltadır. Bu 2.50-dir. Bu sərf eləmir çünki birinci səviyyədə görürsünüz. Almağa dəyməz. Bunu alaq ondansa. Bunu alaq. Hurdalardan alaq. Dəyəri nə varsa sataq. Hı-hı. Başqa nə sata bilərəm burada? Markonun açarını sata bilərəm lazım. Bu nədir belə? Ha, mən geyindiyimdir. Şalvarları sataq. Az da olsa pul verirlər də yəni. Papaqları sataq. Aşağı salır, görsəz zırhı. Mən buna heç biri lazımdır, heç biri. Şalvar belə lazımdır. Bunları sata bilərəm. Nəysə, məncə bəs edir. Məncə xeyli şey satdıq. Nə qədər pulumuzda? 8000 qəşəy. Məncə bu bölümü burada bitirmək olar artıq. Bu bölümdə gəldiyi buranı azad elədik. Bu arada burada yenə elə yerlər var deyəsən. Gözə görüm. Mənim üçün xoşuma gəldi. İstəyirəm yenə. Bax, burada görsünüz. Bu bölümdə buranı azad elədik. Zonadakı sığınacağı. Hamını biçdik, qırdıq, tökdük və zonanı açdıq. Əsas odur ki, Sofiyaya kömək elədik. Növbəti bölümdə isə sujet xəttindən davam edəcək. Sağ olun, növbəti videolarda görüşənədək.